İraqın şimalındakı Naynava əyalətində yerləşən Türkiyənin Zilikan hərbi bazası raket atəşinə tutulub. Bu barədə İraqın Şafak News xəbər portalı məlumat yayıb. İraqın təhlükəsizlik qüvvələrindən olan mənbə xəbər portalında bildirib ki, fevralın 1-i səhər saatlarında hərbi bazaya təxminən 8 raket atılıb. Hazırda İraq təhlükəsizlik qüvvələri raketin buraxıldığı ərazinin axtarışına başlayıb. Bu arada İraq Kürdistanının terrorla mübarizə idarəsi 2 raketin bazaya, qalanlarının isə onun hüdudlarından kənara düşdüyünü bildirib. Raket hücumu nəticəsində ölən və ya yaralanan olmayıb.